Bax, Mahir Əmrəli birinci getmişdi Legiyaya. Yadındadır Legiyada söhbətlər çıxdı ki, azarkeşlər klubun avtobusuna giriblər, davadalar düşüb, futbolçulara əl atıblar. Halbuki Legiyada çox yaxşı başlamışdı. Qollar vururdu. Çempionlar Liqasında bəli, əgər səhv etmirəmsə Napoliyə, Spartaka, Leicester qolları var idi. Düzdür, orada problemlər yaşandı. Bəli. Amma orada problemlər yaşandı. Orada da nəsə klub rəhbərliyi ilənmi, azarkeşlərlənmi, baş məşqçilənmi, indi dəqiq xatırlamıram, amma bilirəm ki, bir problemlər yaşandı. Ona görə çıxdı oradan. Getdi Dinamo Zagrebə. İndi Zagreb biraz səviyyəcə üstün klub idi. Orada səndiyən alınmadı. Gəldi keçən mövsüm Nürnbergə, doğrudurmu? Yadımdadır Nürnberg nə qədər oyunlar buraxdı. Yenə də elə bənzər situasiya. Söhbət yayıldı ki, bizim Ceyhun Ruzayev bunu demişdi eksklüziv olaraq ki, məşqdə Alman futbolçuların birinin ayağının arasına top atıb, futbolçular buna etiraz ediblər, davadalar düşüb. Məşqçi bunun tərəfində dayanmayıb. Sonra klub rəhbərliyi ilə müəyyən problemlər yaşandı. Xaricdən təklifi var idi. Deyirlər müqaviləni artırmadı. Mövsümün sonluğunda buna şans verdilər. Bir neçə qol atdı. Təzədən elə bir gündəmə gəldi. Amma orada da müəyyən problemlər yaşanmışdı. İndi gəlib onu israrla istəyən Kazerstatın yenə problemlər yaşanır. Bax, bilmirəm kim haqlıdır, kim haqsızdır. Bəlkə də Mahir Əmrəlinin ümumiyyətlə o proseslərdə heç bir günahı yoxdur. Bəlkə məsum adam elə bu hadisələrin hamısında Mahir Əmrəlidir. Amma bizim gözümüzü dikdiyimiz bir Mahir var. Mahir hara gedirsə problemlər onun başının üstünə əskiyə olmur. Başına gəlməyən qalmır. Niyə belə olur? Niyə Mahir hardadır problemlərdə onunla gedir? Bax, bu sualın cavabını tapmaq lazımdır. İndi bəli, bugün Ayxan Abbasov elə Sportalas saytına açıqlamasında deyib ki, çox istərdim Kazerslautern baş məşqçisi ilə görüşüm. Bir nəfər də komment yazmışdı ki, çətin nə var ki, təyyarəyə min get görüş, sanki hər şey belə rahat və asandır. Amma dediyim kimi, indi bu elə məsələdir, bunu danışsaq bir tərəfli fikir ola bilər. Çünki bəlkə Mahir Əmrəlinin özünü də dinləmək lazımdır. Amma dediyim kimi, bax, bu ciddi problemdir.